Hamiləlik zamanı qalxana bənzər vəzi xəstəlikləri ciddi fəsadlar yaradarmı? Lob onkoqinekoloji problemlə nəticələnərmi? 23 noyabrda mütləq izləyin. Yod preparatları qalxana bənzər vəzi xəstəliklərinə səbəb ola bilərmi? Diqqətli olun, bunu da deyəcəyik. Gürcüstanın M-Medici klinikasının yüksək ixtisaslı mütəxəssisləri, tibb elmləri doktoru, onkoqinekoloq Yelena Kabayashvili və endokrinoloq Larisa Kishvili bütün suallarımıza cavab verəcəklər. Ətraflı məlumat üçün bizə xəbər göndərin. 055 475 5505